İşğaldan azad edilmiş torpaqlarda 10 min kvadrat kilometrdən çox ərazi partlamamış mina və hərbi sursatlardan qarış-qarış təmizlənməlidir. Ermənistanın minalanmış ərazilərin xəritəsini Azərbaycana təqdim etməməsi bu prosesin sürətini ləngidir. Bu istiqamətdə dövlətin atdığı addımlarla yanaşı, ölkədə fəaliyyət göstərən 5 vətəndaş cəmiyyəti və qeyri-hökumət təşkilatı tərəfindən birgə bəyanatla çıxış edilib. Ancaq beynəlxalq müstəvidə bu məsələyə ciddi yanaşmayıb, Azərbaycana qarşı qərəz sərgiləyənlər də az deyil. Amma bu o demək deyil ki, biz öz fəaliyyətimizdən dayanmalıyıq və biz öz fəaliyyətimizi göstərməməliyik bu istiqamətdə. Yəni, istər rəsmi qurumlar, istər vətəndaş cəmiyyəti qurumları, istər Azərbaycanın media qurumları bu məsələnin dünya ictimaiyyətinə çatdırılması və bu problemin tezliklə həll olunması üçün ciddi şəkildə addımlar atmalıdır. Birinci, Qarabağ müharibəsindən sonra bizim təşkilatımız, deməli, minadan zərər çəkənlərlə bağlı böyük bir layihə həyata keçirmişdi. O zaman təxminən 1900 nəfərdən çox, deməli, minadan zərər çəkən insana aşkarlanmışdı. Bugünkü rəqəm təxminən 3000 civarındadır minadan zərər çəkənlər. Bilirsiniz, bu günlərsi insanlar, hər kəs öz doğma yurduna, dədə-baba evinə, qəbrəstanlıqlarını ziyarət etməyə can atır. Və əlbəttə biz bu məsələdə insanlarımızı yəni səbirli olmağa çağırırıq. Amma eyni zamanda biz fərqindəyik ki, insan 30 ildir gözləyir. Məsələn, adamlar var ki, bugün dünyasını dəyişir. Deyək ki, 30 ildir gözləyib də oraya getmək istəyirdi. Amma bu tərkiyələr aradan qaldırılmış olsaydı, insan heç olmasa bir gedib yurdunu, yuvasını bir nəzərdən keçirərdi. Bax, bu insanlar görürsən ki, öz dünyasını dəyişirlər. Və bu çox böyük problemlər yaradır. Ona görə də biz vətəndaş cəmiyyəti qurumları olaraq biz bəyanatımızı açıqladıq və bu istiqamətdə də ciddi şəkildə fəaliyyət göstərmək niyyətindəyik. Artıq bizim bəyanatımıza bir çox yerlərdən reaksiyalar var, BMT qurumlarından reaksiya var, Avropa İttifaqından reaksiya var, qeyri-hökumət təşkilatlarından reaksiya vardı və mən hesab edirəm ki, biz bu fəaliyyəti həm ölkə içində, həm ölkədən kənarda genişləndirməyə çalışacaq və çalışacaq ki, bu məsələdə vətəndaş cəmiyyəti qurumlarının da bir tövbəsi olmuş olsun. Bugün bəzi qərb ölkələrinin Azərbaycana vurduğu maddi və mənəvi ziyana görə Ermənistana təzyiq etməli olduğu halda bunun tam əksi yaşanır. Bizim onlarla, yüzlərlə deyək ki, məscidimiz dağıdılıb, ondan danışan yoxdur. Amma dünən Cəbrayildə hansısa bir dünən tikilmiş bir xosmanın büyünlərisi ardınca dünya dövlətlərinin bəyanatlarını biz eşidirik ki, haradasa nə bilimsə bir tarixi əhəmiyyəti olan bir abidəni dağıdıblar. Amma nədən mənim, deyək ki, başdaşları dağıdılmış, yerə döşənmiş abidələrimdən danışmırlar? Nədən dağıdılmış məscidlərimizdən danışmırlar? Yəni, bax, bu problemin qarşısındayıq. Biz bunu indi görmürük. Biz bu problemi 30 ildə yaşayırıq. Bizim talan olan torpaqlarımıza da, deyək ki, viran olan meşəliklərimizdir, torpaqlarımızdır, kəndlərimizdir, şəhərlərimizdir, muzeylərimizdir, ziyarətkahlarımızdır. Bütün bunlara dünyanın səssiz qaldığının biz 30 ildə şahidiyik. Nəhayət ki, Azərbaycan hökuməti iradə qoydu ortalığa. Şükürlər olsun, ordumuzun, o zəfər çalan ordumuzun, deyək ki, o dəmir yumruğu ilə biz torpaqlarımızı azad elədik və bugün də heç kimə, heç nəyə məhəl qoymadan öz torpaqlarımızın minalardan da təmizlənməsini həyata keçirməliyik, məskunlaşma prosesini də biz həyata keçirməliyik. Umut Mirzəyev sonda qeyd etdi ki, bütün bu proseslərin həyata keçirilməsində nəinki hər bir kəs, ölkədə fəaliyyət göstərən hər bir qurum, hər bir təşkilat həmrəylik nümayiş etdirməlidir.